Cənab prezident, arxanızdayıq. Bütün xalq Simurq quşu kimi o lələyi yandırıb, siz Məlik Məmmədə kömək eləməyə hazırdır. Bəlkə də biz paytaxtın İrəvana köçürülməsi haqqında qərar qəbul edəcəyik. Bəlkə də orada bu hansısa bir yığıncaq keçirəndə dönüb 100 il bundan sonraya baxıb bir daha dəqiq qiymət verəcəyik İlham Əliyevə ki, sağ ol ki, bizi bura gətirdin. Cənab İlham Əliyev 1961-ci il dekabr ayının 24-də Azərbaycan xalqının ümummilli lideri, dahi dövlət xadimi Heydər Əliyev və görkəmli oftalmoloq alim, akademik Zərifə xanım Əliyevanın ailəsindən adan olmuşdur. Biz Təpəgözün gözünü çıxartmış qanma ölməyib. Bizə görə sadə insanların qəlbində prezidentə bəslənən səmimi duyğular istənilən intellektual və elmi mühakimədən daha üstündür. Bu baxımdan hesab edirəm ki, Azərbaycan prezidenti cənab İlham Əliyev Nobel sülh mükafatına layiq görülməlidir və bu istiqamətdə prosedurun başlanılması haqqında düşünmək olar. İlham Əliyev millətimizin ucalıq rəmzidir. Azərbaycan xalqı öz liderinin ətrafında, Müzəffər Ali Başkomandanın ətrafında birləşərək hər zaman Azərbaycanın güclənməsi və qüdrətlənməsi naminə cənab prezidentimizin ətrafında olacaqdır. Siz yalnız beynəlxalq münasibətlərdə alternativsiz olaraq bu basat rolunu oynaya bilərsiniz. Bir xalq deyimini şuara çevirsək, İlham Əliyevin vəzifəsi deyil, taleyi prezidentdir. Cənab prezident İlham Əliyev 1994-cü ildə, yəni 33 yaşından ulu öndərimizin neft strategiyasının reallaşması uğrunda aparmış olduğu mübarizə və fəaliyyətdən başlayaraq bugünə qədər Azərbaycan dövlətçiyinə əvəz edilməz töhfələr verməkdədir. Sözümüz imzamızdır deyən Prezident İlham Əliyev ən sadiq silahdaşı, ömürcün yoldaşı Mehriban xanım Əliyeva ilə birlikdə hələ çox zirvələr fəth edəcək. Və mən sizə qarşı deyil, indi sayacağım 7 başlı əcdahanın başlarına qarşı müxalifət deyəm. Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan uğurla inkişaf edir, möhtəşəm nailiyyətlər qazanaraq tarix yazır. Bu təkcə torpaq savaşını və düşmənlə davanı qazanmayıb, həm də 200 ildir məğlub olan bütün liderlərin yarımçıq qalan missiyasını qələbə ilə sona çatdırıb. Azərbaycan İslam Əməkdaşlığı Təşkilatı, Türk Şurası, MDB və Avropa İttifaqı təşkilatların əməkdaşlığı bir daha beynəlxalq əlaqələr sistemində Azərbaycan apardığı hər tərəfli balanslaşdırmış siyasətin göstəricisidir. Milli inkişafın Azərbaycan modelinin müəllifi, yeni iqtisadi mövzusunun yaradıcısı olan cənab prezidentimizin uğurlu siyasəti nəticəsində Azərbaycan makroiqtisadi sabitliyə nail olub, ölkəmiz sosial-iqtisadi inkişaf təcrübəsi dünya miqyasında geniş öyrənilib. İndi Pənahəli xandan Rəsulzadəyə, Nərmanovdan Elçibəyə qədər hamısı İlham Əliyevin qələbəsindən pay götürə bilər. Sizi dəstəkləyirəm. O 7 başlı başı əzəcək ki, Azərbaycanın inkişafının qarşısında durur, yolun kəsir. O zaman demək sizi Məlik Məmməd xislətinizi müdafiə edirəm.